təzəcə yeməyə başlamışdıq ki, atışma başladı. Şəhər bombardman olunurdu. Anam ikimizi də otağın bir küncünə sıxıb, quş qanadlarını açıb, balalarını təhlükədən qoruyan kimi əllərini açaraq hər ikimizi bərk-bərk qucaqladı. Həmid qorxudan ağlamağa başladı. Düzü mən də qorxudan tir-tir əsirdim. Amma uşaq qorxmasın deyə təmkinli davranaraq ona ürək-dirək verirdim. Yarım saata qədər bu vəziyyətdə qaldıq. Qapımız bərk-bərk döyülməyə başladı. Qorxudan üçümüz də bir-birimizə qısıldıq. Qapı getdikcə daha da bərk döyülürdü. Həmid də qorxusundan ağlamağını kəsib, bərəlmiş gözləri ilə cah mənə, cah da anama baxırdı. Cəmilə, ay Cəmilə, aç qapını mənə. Əmmin səsi idi. Əmim də atamla bərabər şəhər kənarında keşik çəkirdi. O yaşsa atamdan balaca idi. Övladı olmadığı üçün yoldaşı ayrılıb getmişdi. Əmim də meylini bizə salmış, bizə öz övladı kimi baxır, hər nazımızla oynayırdı. Anam cəld yerindən sıçrayaraq qapını açdı. Əmim yarı hərbi, yarı mülkü geyimdə içəri daxil oldu. Bizə təcili geyinməyimizi tapışırdı. Dediyinə görə ermənilər tanklarla və digər texnikalarla artıq şəhərə daxil olurlar. Ona görə də bizi təhlükəsiz bir yerə aparmalıdır. Evdə qalmaq qorxuludur. Səsindəki qorxu və həyəcandan vəziyyətin nə qədər ciddi olduğunu anladıq. Tez tələsik əlimizə nə keçdiksə keçirib evdən çıxdıq. Əmim Həmidi qucağına alıb iti addımlarla getməyə başladı. Biz isə onun dalınca qaçırdıq. Hava bərk şaxtalı idi. Neçə gündən bəri yağmış qar şaxtanın gücündən yerdə buzlaşmışdı deyə bir neçə dəfə yıxıldım. Atılan mərmi və bombalar göy üzünü sarımtıl rəngə boyayırdı. Yaxın ətrafımızda partlayan bombaların işığı buzlaşmış qarın üstündə əks olunaraq gözümüzə düşür. Yeyin yeriməyimizi əngəlləyirdi. Ətrafda insanlar, bəlkə də özləri də bilmədikləri istiqamətlərə qaçışırdı. Qışqır, bağır, ah, nalə, uşaq ağlamaqları, atılan bombaların səsinə qarışaraq soyuq, şaxtalı gecənin sakitliyini pozurdu. Hara getdiyimizi dəqiq bilməsəm də, aeroport istiqamətində getdiyimizi bilirdim və nəhayət əmin 5 mərtəbəli bir binanın qarşısında dayanıb, qucağında bərk-bərk sinəsinə sıxdığı Həmidin saçından öpərək, çatdıq deyib binanın zirzəmisinə indi. Biz də onun ardınca, yarı qaranlıq, çox da böyük olmayan zirzəmidə əksəriyyəti uşaq və qadınlardan ibarət olan 100-ə yaxın adam vardı. Biz də zirzəminin qaranlıq bir küncünə qısılaraq oturduq. Əmim əynindəki gödəkçəsini çıxarıb Həmidi ona büxdü. Özü isə avtomatının darağını güllə olub olmadığını dəqiqləşdirmək üçün yoxlayıb zirzəminin qapısında keşik çəkməyə başladı. Gecə saat 2 idi. Əmim tank avtomat səslərinə çölə çıxdı və hövlank içəri qayıdaraq qalxın. Ermənilər şəhərə giriblər. Bura artıq təhlükəsiz deyil. Birazdan burada soxularlar. Bir çıxışımız yolumuz qalıb. Meşə yolu ilə Ağdama keçmək dedi. İçəridə çaxınaşma düşdü. Hamı yerindən qalxaraq qapıya tərəf yürüyürdü. Əmim avtomatını çiyninə salaraq Həmidi qucağına aldı. Biz də onunla bərabər zirzəmini tərk edərək meşəyə tərəf qaçmağa başladıq. Şəhərin içindən erməni tanklarının nəriltisi gəlirdi. Şəhəri demək olar ki, tam yandırmışdılar. Alov ərşə qalxaraq göy üzünü qırmızı rəngə boyamışdı. Dizdən qar təpəyə çıxmağımıza maneçilik törədirdi. Çox əzab-əziyyətdən sonra nəhayət ki, təpəyə dırmaşa bildik. Son dəfə çönüb şəhərə baxdım. Anadan olduğum, uşaqlığımın keçdiyi, gələcəyinə xoşbəxt xəyallar qurduğum şəhər indi alovlar içində yanırdı. Təpəni aşaraq meşəyə daxil olduq. Əmmin dediyinə görə meşənin sonunda bir erməni postu var. Əgər o postu sakitsə, nəzərə çarpmadan keçə bilsək, Ağdama keçmiş olarıq. Elə əmmin dediyi kimi də meşənin sonunda çox da uzaqda olmayan bir işıq göründü. Əmim dedi ki, oradır erməni postu və burada çalışmalıyıq ki, səs salmadan gedək. Elə əmim sözünü yeni bitirmişdi ki, postdan bizi atəşə tutmağa başladılar. Cəmaat qışqıraraq üzü Ağdam istiqamətində qaçmağa başladı. Əmim Həmidi anamın qucağına verib posta tərəf atəş açaraq bizi qorumağa çalışırdı.
Onu da deyim ki, dəstədə tək silahı olan da elə əmim idi. Qaçdıqca sağımda, solumda yıxılan adamları görüb dəhşətə gəlirdim. Hər an bizə də güllə dəyə bilərdi. Biraz irəlləmişdik ki, qarşı tərəfdən də atəşə tutulduq. Demək, mühasirədə idi. Daha qaçmağın da bir əhəmiyyəti yox idi. Hamı başını tutaraq yerə, qarın üstünə uzandı. Əmim bir ağacın arxasına keçərək qarşı tərəfə atəş açmağa başladı. Ancaq onun müqavimət göstərməsi də cəmi bir neçə dəqiqə çəkdi. Gülləsi qurtardı. Üzü bizə tərəf, ayaqlarını uzadaraq arxasını ağaca söykəyib oturdu. Şalvarının cibindən bir güllə çıxarıb avtomatının darağına taxdı. Avtomatın qundağını yerə, lüləsini isə boğazının altına dirəyib dolmuş gözləri ilə bizə baxaraq. Məni bağışlayın deyib tətiyi çəkdi. Anam hönkürərək Həmidin başını sinəsinə çıxdı ki, uşaq bu mənzərəni görməsin. Qışqırıb yerimdən qalxdım. Əmmin meydinə tərəf qaçmaq istəyirdim ki, meşəlikdən 5-6 erməni əsgəri çıxaraq bizi atəşə tutdu. Yerə uzanmış cəmat qalxaraq geriyə qaçmağa başladı. Lakin arxa tərəfdən də bir neçə əli avtomatlı erməni əsgəri çıxaraq atəş açmağa başladılar. Qarın üstü al-qırmızı qan idi. Sanki buludlardan qar deyil, qan yağmışdı. Dəhşətli bir gecə idi. Tanrı da həmin gecə unutmuşdu Xocalını. Ah, nalə, körpələrin ağlaşması, yerdə ölümlə əlləşən yaralıların iniltisi ərşə qalxırdı. Ermənilər atəşi dayandırıb bizə yaxınlaşdılar. İçlərindən biri Azərbaycanca diz üstə oturaraq əllərimizi boynumuzun arxasında çarpazlamağa əmr etdi. Qadınların qucağındakı körpələri alaraq qarın üstünə düzdülər. Buna etiraz edən qadınları avtomatın qundağı ilə vurub yıxır, kişiləri isə güllələyirdilər. Azərbaycan dilində danışan erməni əsgəri üzünü bizə tutub. Sizin nəsliniz kəsilməlidir, gələcəkdə sizlərdən erməni nəsli yetişməlidir deyib, qarın üstünə düzdükləri körpələri güllələdi. Körpələrinin analarının naləsi, bəlkə başqa kəndlərdən də eşidilərdi. Tükürpədici bir mənzərə idi, dəhşətli idi, günahsız, məzlum körpələrin cansız bədənləri analarının gözlərinin qarşısında təpiklənirdi. Sağ qalan kişiləri dəstədən ayıraraq əllərini arxadan bağlayıb hamısının cinsiyyət üzvlərini kəsdilər. Bu dəfə qadınların naləsi, kişilərin əzablı nəriltisi qarışmışdı. Qışqırtılara Həmid tab gətirməyib anamın qucağında ağladı. Əskərlərdən biri anama yaxınlaşaraq rus dilində "Türk fahişəsi, bizdən uşaq gizlədirsən sən" deyib anamın saçından tutub sürüdü. Həmidi də anamdan alıb digər erməniyə verib anamı əmmin gödəkcəsinin üstünə uzadıb soyunduraraq zorlamağa başladı. Anam o şərəfsizin qollarında çırpınır, çıxmağa çalışırdı. Daha dözə bilmədim. Yerimdən atılaraq İrəli cumdum, həmin ermənini anamın üstündən qaldırmağa çalışırdım ki, əskərlərdən biri saçımdan tutdu. Saçımı əlinə dolayıb saxladı, gözümün qabağında anam 4-5 nəfər tərəfindən növbə ilə zorlanırdı. Saçım erməninin əlində olduğundan tərpənə bilmir, yalnız qışqıraraq ağlaya bilirdim. Həmid də mənə qoşulub ağlayırdı. Azərbaycan dilində danışan erməni cibindən bir cərrah bıçağı çıxarıb anamın bir döşünü kəsməyə başladı. Anamın çığırtısı bir yana bıçağın anamın döşünü kəsəndə çıxan səsi xırçıltını eşidəndə elə bil ürəyimə ox batırdı. Nəfəsim daralır, ürəyim partlamamaq üçün mübarizə aparırdı. Erməni anamın döşünü kəsib Həmidin ağzına soxdu. Anamın inilti dolu qışqırtısı, Həmidin ağlayıb çırpınaraq erməninin əlindən çıxmaq istəməsi, mənim nəfəsim kəsilə-kəsilə ana deyə qışqırtılarım bir-birinə qarışmışdı. Bir müddət sonra anam artıq nə inildəyir, nə də qışqırırdı. Anam ağrıdan qan itirmədən huşunu itirmişdi. Bəlkə də artıq ölmüşdü. Azərbaycan dilində danışan erməni Samvel çağırırdılar onu. Həmidi digər ermənidən alaraq, bu küçük böyüyüb bizə güllə atacaq deyərək uşağı soyundurdu və əlindəki cərrah bıçağı ilə onun dərisini diri-diri soymağa başladı. Anamın döşünü kəsən bıçaq indi qardaşımın dərisini soyurdu. Uşağın ciyiltili qışqırdığından hamı donub qalmışdı.
göz önünde əzab çəkirdi qardaşım. Diri-diri dərsini soyurdular. Heç uf da demədən qəhqəhə çəkə-çəkə uşağı rahatlıqla soyurdular. Artıq baxa bilmirdim. Əllərimlə üzümü qapamışdım, birdən yanımdakı erməni qollarımı tutub arxamda çarpazladı. Başqa bir erməni isə gözlərimi məcburən astı. Qardaşımın necə soyulduğuna, bu qəddar, şərəfsiz işgəncəyə baxmağa məcbur etdi. Artıq dayana bilmirdim. Ürəyim tab gətirmirdi, gözümün qabağı qaralırdı. Uşağın qışqırtısı sanki qulaqlarımın pərdəsini silkələyirdi. Həmidin səsi kəsiləndə, qan içində dərsi soyulmuş, qulaqları burnu kəsilmiş halda ölmüşdü artıq. İçimizdə olan qocaları da sıraya düzərək güllələdilər. Ancaq qadın və qızlar qalmışdı, bizi isə qabaqlarına qataraq yola çıxardılar. Yolda iki hərbi yük maşını dayanmışdı. Hamımızı bir maşının yük yerinə yığaraq bilmədiyimiz istiqamətə tərəf sürdülər. Səhər bizi əsgərana gətirdilər. Maşından düşəndə ətrafa göz gəzdirdim, bir həyət evinin həyətindəydi. İki mərtəbəli, hündür bir ev idi. Həyəti çox böyük idi və hündür də daş hasarla əhatə olmuşdu. Hasarın üstündə tikanlı məftillər çəkilmişdi. Bizi evin arxa tərəfinə apardılar. Cəmi 10-15 nəfər qalmışdıq. Bəzilərini üzdən tanıyırdım. Bizdən aşağı məhəllədə qalanlar vardı. Dükanda işləyən iki satıcı qadın vardı. Yaxın tanıdığım bircə ədəbiyyat müəllimimiz Gülnar müəllimə idi. Gülnar müəllimənin 27 yaşı vardı. Yeni ailə qurmuşdu. Heç bir il deyildi. Ərim məktəbimizdə idman müəllimi işləyirdi. Məndə ədəbiyyata vurğunluğu ilə Gülnar müəllimə yaratmışdı. Ədəbiyyatı sevdiyim qədər də elə Gülnar müəlliməni sevirdim. Anam, əmim və qardaşım gözümün qabağında öldürüləndən sonra tək yaxınım o qalmışdı. Bütün yol boyu maşında onun əlini buraxmadım. Elə indi də onun əlindən tutaraq evin arxasına tərəf gedirdik. Evin arxasına keçəndə dəhşətə gəldim. Doğranmış meydlər, kəsilmiş başlar, ağızlardan asılmış insanlar, torpaq isə üzərində axıdılmış qanla rəngini dəyişmişdi. Bir neçə kişi əlləri arxadan bağlanaraq üzü üstə uzadılmışdı. Tərpənmələrindən sağ olduqları bilinirdi. Bizi ətrafı setqalanmış bir yerə salıb qapısını qıfılladılar. Samvel yerdə uzadılmış əsirləri bir-bir təhpikləyib uca səslə. Qalxın görüm, bu qadınların içində hansınızın qızınız, arvadınız, bacınız, qohumunuz var dedi. Əsirlər ayağa qalxanda birinin atam olduğunu gördüm. Saqqalı uzanmış, gözlərinin altı şişib göyərmiş, ağzı, burnu qan içində idi. Atama yazığım gəldi. Dölməkdən ayaq üstə durmağa taqəti də qalmamışdı. Ani göz-gözə gəldi və elə o an gözü ilə mənə sakit durmamı işarə etdi. Əsrin birini o qədər döyüb əziyyət vermişdilər ki, tərpənməyə belə taqəti yox idi. Ermənilərdən biri öz dillərində nəsə deyə-deyə onun saçından tutaraq qaldırdı. Üzünü görəndə bədənimə sanki cərəyan buraxdılar, dizlərim qatlandı. Yıxılmamaq üçün bir əlimlə setqadan, bir əlimlə Gülnar müəllimədən yapışdım. İçimdən bir hıçqırtı gəldi, sadiq deyə bağırmaq istədim. Boğuldum, səsim boğazımda xırıldadı. Mənim sadiqim, mənim ilk və tək sevgim, gələcək xəyallarımın qurucusu. Səni bu vəziyyətdə görməkdənsə kaş ölərdim. Sadiqin sifəti elə vəziyyətdə idi ki, bəlkə də heç məni görmürdü. Üzü dölməkdən o qədər şişmişdi ki, gözləri belə açılmırdı. Samvel onun saçından yapışmış əskərə rus dilində. O artıq nəfəs alan bir ölüdür, güllələyin geçsin deyə əmr etdi. Əskər Sadiqin saçını buraxan kimi Sadiq üzü üstə yerə yıxıldı. Əskər isə əlindəki avtomatın lüləsini onun başına söykədi. Yox, deyə qışqırdım. Dəyməyin ona, məni öldürün, amma ona dəyməyin ağlayaraq yalvarmağa başladım. Əskər mənə baxaraq kinayəli-kinayəli gülərək tətiyi çəkdi. Qan Sadiqin başından onun üzünə fışqırdı. Fışqıraraq. İrəli qaçıb dizi üstə oturaraq barmaqlarımı setkaya keçirib səsim gəldikcə qışqırıb ağlayırdım. Atamın da burada olduğunun heç fərqində deyildim. Bu gözəlçəni gətirin onun meydinin üstündə zorlayın yenə Samvel rus dilində əmr verdi.
İki əsgər qıfıl açaraq içəri girib qollarımdan yapışaraq məni ayağa qaldırdılar və qapıya tərəf dartdılar. Bu vaxt Gülnar müəllimə arxadan cumaraq əsgərləri yumruqlamağa başladı. Buraxın uşağı əclaflar, buraxın onu, o hələ uşaqdır. Əsgərin biri çevrilərə onun sifətinə bir yumruq ilişdirdi. Zərbədən Gülnar müəllimə bir neçə addım geriyə yıxılıb üzünü ovuzları arasına aldı. Samvel məni buraxıb onu gətirmələrini əmr etdi. Məni setkanın bir küncündə tullayıb Gülnar müəllimənin qollarından tutaraq sürüyüb apardılar. Onu yerə uzadaraq bir qollarını tutdu, digəri içlərində hamısından yaşlı görünən kök, saqqallı bir erməni əskəri isə onun paltarının sinəsini cıraraq donunu yuxarı qaldırıb alt paltarını çıxardı və zorlamağa başladı. İyrənc qəhqəhlərlə gülərək 4 ya 5 erməni əskəri onu növbə ilə zorlayırdılar. Döşlərini o qədər dişləmişdilər ki, qanı axırdı. Zorlayandan sonra təbii ehtiyaclarını onun ağzına üzünə boşaltdılar. Çəkdikləri siqaretləri sinəsində budularında söndürdülər. Sonra müəlliməni sürüyərək gətirib mənim yanımda yerə atdılar. Məni aparmaq istəyirdilər ki, Samvel, o mənimdir, ona dəyməyin deyə qışqırdı. Öz dillərində dodaqlarının altında nə isə mızıldanaraq çölə çıxdılar. Kişi əsirləri diz üstə oturdaraq onlara Qarabağ ermənilərindir deməklərini əmr etdilər. Digər iki əsir atamdan yaşca çox cavan idi və görünür, çox qorxurdular. Onlar hər ikisi ermənilərin dediklərini təkrarladılar. Samvel erməni dilində əsgərlərə nəsə dedi. Onlar isə həmin əsirləri qaldıraraq harasa apardılar. Növbə atama çatmışdı. Samvel onun başının üstündə duraraq ona da Qarabağ ermənilərindir deməsini əmr etdi. Atam isə cavabında onun anasını söydü. Samvel atamın sifətinə necə təbii vurdusa, atam arxası üstə yuvarlanaraq yerə sərildi. Bir erməni əskəri onu qaldıraraq yenə diz üstə oturtdu. Samvel yaxınlaşaraq yenə ona Qarabağ ermənilərindir deməsini əmr etdi. Yenə söyüş və yenə atamın sifətinə dəyən təpik daha dayana bilmədim. Ata deyərək qışqırıb qaçıb özümü atamın üstünə attım. Atamı qucaqlayıb başımın sinəsinə qoyaraq hönkürdüm. Samvel saçımdan tutaraq məni geri çəkdi. Rus və Azərbaycan dilində söyüşlər yağdıraraq qarnıma bir təpik vurdu. Sancıdan qıvrılaraq yerə uzandım. Samvel atamı saçından tutaraq dizi üstə qaldırıb kəmərindəki süngü bıçağını çıxararaq onun boğazına dirəyib "Sənə yaşamaq üçün son şans verirəm, denən Qarabağ ermənilərindir" dedi. Atam bu dəfə bütün ermənilərin anasını söydü, artıq hər şey məlum idi. Atamın başını kəsəcəkdi, qarnımdakı ağrını unudaraq yerimdən qalxıb atama tərəf qaçmaq istəyirdim ki, gizgahımdan dəyən zərbədən huşumu itirərək yerə yıxıldım. Özümə gələndə erməni əskərləri atamın başını top kimi təpiklə vuraraq bir-birlərinə atırdılar, sürünə-sürünə. Atamın başsız bədəninə yaxınlaşdım, başımı sinəsinə qoyaraq qoxusunu doyunca çəkdim içimə və yenə də huşumu itirirdim. Ayıldıqda yarı qaranlıq bir yerdə idim. Mal təzəyinin iyi gəlirdi içərdən. Yerə saman döşənmişdi. Çox güman ki, bura əvvəllər tövlə olmuşdu. Gözüm qaranlığa alışana qədər gözlədim, sonra ətrafa göz gəzdirdim. İçəridə məndən başqa 50-60 nəfər də vardı, hamısı da qız, gəlin, qadınlar, üzbəüz divarda çox hündürdə balaca bir pəncərə vardı. Əgər pəncərə demək olardısa ona, oradan içəri sısqa ay işığı süzülürdü və çox güman ki, o pəncərə olmasaydı, içəridəkilər hamısı havasızlıqdan boğulardı. Qalxıb kürəyimi divara söykəyərək oturdum, yanımda biri uzanmışdı və zarıyırdı. Üzü üstə uzandığından sifəti samana dirənmişdi deyə nəfəsini güclə alıb verirdi. Ehtiyatla çinindən tutub arxası üstə çevirdikdə onun Gülnar müəllimi olduğunu gördüm. Başını qaldırıb dizimin üstünə qoydum. Üzünə dağılmış saçlarını yana çəkdim. Gözlərini açıb üzümə baxıb Elnurə deyə zarıdı. Buradayam müəllimə deyib saçlarını sığalladım. Qucağımda tir-tir əsirdi. Əlimi yerə sürtüb pencəyini tapıb üstünə attım. Əlimi atıb əlindən tutmaq istəyirdim ki, əlində əlimə nəsə soyuq bir şey dəydi.
Yaxınlaşdırıb baxdım, süngü bıçağı idi, yavaşca qulağına əyilib. Müəllimə, bu nədir? Pıçıldadım. Məni içəri sürüyən əskərin kəmərindən çıxardım, xəbər olmadan. Bir daha mənə toxunarlarsa, özümü müdafiə etmək üçün dedi və bıçağı məndən alaraq o biri əlinə ötürüb sinəsinə sıxdı. Biraz sonra nəfəs almasından hiss etdim ki, yuxuya getdi. Mən də başımı divara söykəyərək yatdım. Balaca pəncərədən gözümə düşən zəif gün işığı məni oyatdı. Səhər açılmışdı. Əllərimi yerə dirəyib, qurcunaraq biraz yuxarıda artındım. Cümlar müəllimə hələ yatırdı, içəri göz gəzdirdim. Oyanan da vardı, hələ yatan da. Hiss elədim ki, ayağım çeyib. Cümlar müəllimənin başı sanki gecəkinə nisbətən ağırlaşmışdı. Dizimin üstündə çinindən tutub rahat uzansın deyə başını azca yuxarı but tərəfimə çəkmək istəyirdim ki, ölmüş adam kimi boynu düşdü. Qorxdum, tez barmağımı burnuna tutdum. Nəfəsi gəlmirdi. Cəld üstündəki pencəyi kənara atdım. Bir əlində ucu qanlı süngü bıçağı, digər əlinin isə biləyində damarları doğranmışdı. İndi diqqətlə fikir verdim ki, altımızdakı sarı saman qana boyanıb, başımı əllərimin içinə alıb dayanmadan dəli kimi qışqırmağa başladım. İçəridəkilər səsimə diksindilər. Bir neçə qadın, ay qız nə oldu sənə, deyərək mənə yaxınlaşdılar. Biri əlimdən tutub dartır, biri saçımı sığallayaraq nəsə deyirdilər. Amma öz səsimdən nə dediklərini anlamırdım. Elə bu an qapı taybatay açıldı. İçəri gün işığı ilə bərabər soyuq bir hava doldu. İki erməni əsgəri yaxınlaşaraq məni sakitləşdirməyə çalışan qadınları təpiklə vurub hərəsini bir tərəfə attılar. Bir neçə an heç nə anlamadan mənə qucağımda intihar etmiş günlar müəlliməyə baxdılar. Onun əlindəki bıçağı və kəsilmiş damarlarını görəndən sonra vəziyyətin nə yerdə olduğunu anlayaraq mənə öz dillərində nəsə qışqırdılar. Mən isə heç nəyə fikir verməyərək hələ də qışqırırdım. Əskər mənə yenə nəsə dedi və mənim susmadığımı görüb var gücü ilə ağzımın üstündən bir yumruq vurdu. Zərbənin təsirindən yerə uzandım. Dodağımda kəskin ağrı hiss edərək barmaqlarımı dodağıma toxundurdum. Dişim sınaraq alt dodağımı parçalamışdı. Ağzımın qanını köynəyimin qoluna silib, əllərimi yerə dayaq verərək qalxıb oturdum. Erməni əskərinin biri cünlar müəllimənin ayaqlarından tutaraq sürüyüb apardı. Biraz sonra qapı yenidən açıldı. Erməni əskərlər nisbətən yaşlı qadınları qabaqlarına salıb apardılar. İçəridə cəmi 6 nəfər gənc qız qaldı. Gün ortaya kimi bizi aç su saxladılar. Gün orta içəri 2 vedrə su qoydular və hərəmizə bir tikə quru çörək verdilər. Çörək o qədər bərk idi ki, dişimiz kəsmədiyindən vedrədəki suda isladıb yedik. Axşam apardıqları qadınları gətirdilər, gələnlərin üst-başı çirkli və üfunət qoxuyurdu. Danışdıqlarından öyrəndim ki, onları şəhər kənarında yerləşən bir mal qoyun fermasında işlətməyə aparmışlar. Kiçik pəncərədən günəş işığının düşmədiyindən və içərdəki havanın nisbətən soyumasından hiss olunurdu ki, gecə çoxdan düşüb, başımı divara söykəyib, mürgüləməyə çalışırdım ki, qapı açıldı və iki erməni əskəri əllərində fənər içəri girdi. Biri fənərin işığını bir-bir hamının üzündə gəzdirib mənim üzümdə saxladı. Yanındakı əskərə məni göstərərək nəsə dedi və məni qollarımdan tutaraq ayağa qaldırıb, çölə çıxardılar. Düşündüm ki, yəqin məni öz əsirləri ilə dəyişməyə aparırlar. Amma məni darvazaya tərəf deyil, evə tərəf apardıqlarını görəndə yanıldığımı anladım. Uzun bir dəhlizdən keçərək, dəhlizin sonundan sola burulub bir otağın qarşısında dayandıq. Əskərlərdən biri cibindən açar çıxarıb, qapını açıb, məni içəri itələdi və qapını çöldən üzümə bağladı. İçəri qaranlıq olduğundan heç nə görə bilmirdim. Döşəmənin üstündə oturub həyəcanla başıma nə gələcəyini düşünürdüm. Təxminən yarım saata kimi belə oturub başıma gələnləri, əmmin, anamın, qardaşımın dəhşətli ölümünü, Sadiqimin güllələnməsini, atamın başının kəsilməsini, Günlar müəllimənin gözümün önündə növbə ilə zorlanmasını və qucağımdakı cansız bədənini düşündüm. Dəhlizdən gələn ayaq səsləri məni fikirdən ayıltdı. Getdikcə yaxınlaşan ayaq səsləri mən olduğum otağın qarşısında dayandı.
açar cingiltisi və qapı açıldı. Qaranlıqdan üzünü görə bilmədiyim biri içəri girib işığı yandırdı. Bu Samvel idi. İçəri göz gəzdirdim. Ortada köhnə bir taxta stol və iki stol. Küncdə pəncərənin qabağında dəmir bir çarpayı, çarpayının yanında isə kiçik bir taxta şkaf qoyulmuşdu. Çarpayı ilə stolun arasında döşəmənin üstündə qurmuş qan ləkələri vardı. Samvel irişə-irişə mənə baxıb gedib çarpayda oturdu. Çəkmələrini çıxarıb, məni çağıraraq əli ilə yanında yer göstərdi. Yerimdən tərpənmədim, bu dəfə daha sərt və əsəbi bir səslə yanına getməyimi əmr etdi. Yenə də yerimdən tərpənmədim. O çarpaydan qalxaraq mənə tərəf gəlib qolumdan tutdu. Qolumdan darta-darta aparıb çarpayının üstünə itələdi. Üzüstə çarpayıya yıxıldım və tez də qalxıb çarpayının baş tərəfinə qısıldım. Dizlərimi sinəmə çıxaraq qucaqlayıb oturdum. Samvel taxta şkafdan iki stəkan və tünd rəngli üstündə erməni dilində yarlığı olan bir şüşə çıxarıb stolun üstünə qoydu. Şüşəni açaraq stəkanlara süzüb qalxıb stəkanın birini mənə uzadaraq "Al, Yerevan konyakıdır, iç ağrıların azalsın" dedi. İçmək istəmədiyimi deyəndə saçımdan yapışıb məni çarpayıya yıxaraq burnumu tutdu. Nəfəsim kəsiləndə ağzım bir ixtiyar açıldı. Konyakı güclə mənə içirdi. Konyakın acılığı boğazımı yandıraraq mədəmə bir istilik verdi. Hər özü içdikcə bir stəkan da məcbur mənə içirdirdi. Getdikcə başım gicəllənir, gözlərim qaralmağa başlayırdı. Mədəmdə sanki ocaq qalamışdılar. Otaq başıma fırlandı. Hər şeyi bulanıq görməyə başladım, ondan sonra baş verənləri yuxu kimi xatırlayıram. Səs-küy, qışqırıq səslərinə yuxudan oyandım, amma gözlərimi açmamışdım. Səs həyətdən gəlirdi, yenə kiməsə işgəncə verir, ya da zorlayırdılar. Yavaş-yavaş gözlərimi açdım, əsirlərin saxlandığı tövlədə olduğumu zənn etmişdim, amma işıqlı bir otaqdaydım. Buranın hara olduğunu yadıma salmağa çalışdım. Başım ağrıdan az qalırdı partlaya. Əllərimlə başımı tutub gözlərimi yumdum. Xatırlamağa başlayırdım. Dünən məni bu otağa gətirmişdilər. Sonra Samvel gəldi, mənə güclə konyak içirtdi. Sonra qəfil lüt olduğumu hiss eləyib gözlərimi açdım. Qalxıb oturmaq istədim ki, qarnımda kəskin bir ağrı hiss elədim. Əllərimi yerə dayaq verib yavaşca qalxıb oturdum. Budlarımın arasında qurumuş qan ləkələri vardı. Zorlamışdım. Atam yaşında bir kişinin, anamın, qardaşımın, atamın, sevgilimin qatil olan birinin, əzizlərimin qanına batmış əlləri ilə məni necə soyundurmasını, piy basmış bədənlə üstümə uzanaraq məni zorlamasını, onun iyrənc saqqalı sifətini, saralmış dişlərini düşündükcə özümdən, öz bədənimdən iyrəndim və üzüstə çarpayının kənarına uzanıb, öyüyərək qusmağa başladım. Qusduqca gecəki konyakın acısı boğazımı yandıraraq ağzıma dolurdu. Onsuz da mədəmdə o konyakdan başqa heç nə yox idi. Öyüdükcə sanki mədəm gəlib boğazıma dirənirdi. Qusub, qurtarı belə uzanıqlı vəziyyətdə də dəli kimi qışqıraraq ağlamağa başladım. Göz yaşlarım yaz vaxtı navalçalardan süzülən damcılar kimi döşəməyə tökülürdü. Amma bu göz yaşları doğmalarımın vəhşiliklə qətlə yetirilməsinə görə deyildi. Bu göz yaşları qadın olduğum üçün axırdı. Bəli, mən artıq qadın olmuşdum, həm də 17 yaşımda. Qadını olmaq arzusunda olduğum Sadiqimin qatilinin qadını olmuşdum. Sevdiyimin ölümünə doyunca ağlamağa belə fürsətim olmamışkən sevdiyimin qatilinin qadını olmuşdum. Qəfil açılan qapı məni fikirdən ayırdı. İki erməni əskəri içəri daxil oldu. Çılpaq olduğumdan altımdakı əziyi, çirkli və qanıma bulaşmış mələfəni dartıb sinəmə tutdum. Əskərlərin biri açıq qalmış ayaqlarıma baxıb dili ilə dodaqlarını yaladı. Digər əskər onun fikrini anlayıb əvvəl ona, sonra isə mənə baxıb qımışdı. Canıma qorxu düşdü. Onlar mənə tərəf gəldikcə mən söykəndiyim çarpayının başına daha da qısılırdım. Vəhşi heyvanın şikarına cumduğu kimi ikisi də üstümə cumub biri biləklərimdən tutaraq başımın üstündə oturdu. Digəri isə şalvarını soyunaraq özünü üstümə atdı. Qışqırmaq istədim, ağzımı tutdular, məni növbə ilə zorlayıb, təpiklə vurub çarpaydan yerə atdılar. Əskərlərdən biri paltarımı götürüb üstümə ataraq öz dilində nəsə dedi. Ağlaya-ağlaya əynimi geyindim,
Ayağa qalxmağa taqətim olmadığı üçün qoluma girib məni sürüyərək əsirlərin saxlanıldığı tövləyə gətirdilər. Ağrıdan iki qat olub qalmışdım. Qarnımı qucaqlayıb ilan kimi yerdə qıvrılırdım. Beləcə günlər keçirdi. Hər gün gecələr Samvel, səhərlər isə müxtəlif əskərlər tərəfindən zorlanırdım. Artıq müqavimət göstərməyə də taqətim qalmamışdı. Sadəcə göz yaşları içində həyata nifrət edərək işlərini bitirib nə vaxt məni rahat buraxacaqlarını gözləyirdim. Bir gün yenə həmişəki kimi gecə Samvel tərəfindən zorlanaraq həmin otaqda səhəri açmışdım. İçəri 10, 12, 15, 16 yaşlı yeniyetmə daxil olub növbə ilə məni zorlayaraq ən iyrənc hərəkətlərini üstümdə sınaqdan keçirdilər. Sonradan öyrəndim ki, həmin yeniyetmələr məktəbdən qaçaraq qapıda dayanan keşişçi əskərə pul verib məni bir saatlıq alıblarmış. Artıq 3 ay idi ki, əsirlikdə idim. Bu 3 ayda insan təfəkkürünə sığmayan hər cür vəhşiliyi gördüm. Ölümlər, intiharlar, zorlanmalar, insanlarla heyvani davranışlar və s. Artıq adiləşmişdi. Bütün bunlar mənim üçün bir damcı qandan qorxan qız indi qanlar içində yatıb, qanlar içində oyanırdım. Son günlər özümdə qəribə dəyişikliklər hiss edirdim. Hər şeydən iyrənir, tez-tez ürəyim bulanır, qusurdum. Əlim, ayağım şişməyə başlamışdı. Verilən işgəncələrdən, hər gün dəfələrlə zorlanmalardan, soyuq yerdə yatmaqdan hansısa xəstəliyə tutulduğumu düşünürdüm. May ayının son günləri idi. Elə bir vəziyyətdə, elə bir şəraitdə idik ki, havadan yaz qoxusu deyil, qan qoxusunu duyurduq. Hərdən məni qadın yaratdığı üçün, hətta insan yaratdığı üçün Allaha üsyan edirdim, anamı istəyirdim. Başımı qoyan dizlərinə yuxuya gedən bu acı həyatdan uzaqlaşam. Qardaşımı istəyirdim, topuş yanaqlarından çimdikləyəm, o da mırıq dişləri ilə mənə baxıb şirin-şirin gülümsəməyə atamı istəyirdim. Hər səhər dərsə gedəndə tük basmış yanağından öpəm, o da kobud əlləri ilə saçlarıma sığal çəkə. Sadiqi istəyirdim, əllərindən tutam, saatlarla gözlərinə baxam, o da barmaqlarının arxası ilə xəfifcə yanağıma toxuna. Sevdiklərimin hamısını gözümün qabağında öldürdülər. Məni niyə yaşatdı ki Allah bütün bu acılara, əzablara dözmək üçünmü? Hər gün bu murdar məxluqların oyuncağına çevrilərək şəhvət və ehtiraslarını məndə söndürmələri üçünmü? Bütün dünyadan, bəşəriyyətdən, insanlıqdan, hətta özümdən belə iyrənirdim. Artıq yaşamağa, bütün bu acıları daşımağa gücüm qalmamışdı. Neçə gün idi ki, ölmək üçün yollar axtarırdım. Bugün səhər Samvelin otağındakı künstdə stəkan qırığı gördüm. Yerimdən qalxdım ki, götürəm, amma gecikdim. Qapı açıldı və məni gətirib atdılar bura. Qərarımı vermişdim, bu gecə o stəkan qırığı ilə damarlarımı doğrayıb intihar edəcəkdim. Əsirlikdə olduğum müddətdə ilk dəfə idi ki, içimdə bir sevinç, rahatlıq hissi yaranmışdı. Bu gecə sevdiklərimə qovuşacaqdım. İlk dəfə idi ki, gecənin düşməsini məni Samvelin otağına aparmaqlarını səbirsizliklə gözləyirdim. Tövlənin qapısı zarıltı ilə açıldı. Samvel və daha iki erməni əskəri içəri daxil oldular. Bir neçə saniyə içəri göz gəzdirdilər. Mənə və məndən əlavə daha iki qıza çölə çıxmağımızı əmr etdilər. Hər üçümüz onların dalınca çıxdıq çölə. Samvel üzünü bizə tutub. Sizi aparırıq dəyişməyə. Güman edirəm ki, orada erməni xalqının qonaqpərvərliyindən bir ömür danışacaqsınız deyə hırıldadı. Əskərlər əllərindəki avtomatların arxasıyla kürəyimizdən vuraraq bizi həyətdə dayanmış hərbi yük maşınına tərəf itələdilər. Hər üçümüz maşının yük yerinə qalxıb bir-birimizə qısılaraq oturduq. Qızlar sevinclərindən ağlayaraq əllərini göyə tutub Allaha şükür edirdilər. Mənim isə şükür edəcək bir halım yox idi. İndi tam olaraq əmin oldum ki, Allah məndən üz döndərib bu gecə intihar edəcəkdim. Əzizlərimə, sevdiklərimə qovuşacaqdım ki, bunu da Allah mənə çox gördü. Təmas xəttində bizi Azərbaycan əskərləri və Qızıl Aypara cəmiyyətinin nümayəndələri qarşıladı. Oradan Gəncə şəhərinə gətirib bizi xəstəxanaya yerləşdirdilər. Həkim müayinəsindən sonra mənə hamilə olduğumu dedilər. Bilmədim sevinim ya kədərlənim. Hamiləyəm ana, ana olacam, amma kimdən? Hansa bir ermənidən, uşaqdan.
uşağı aldırmağı düşündüm. Hətta abort stoluna kimi getdim də. Amma elə bil ki, içimdən bir səs etmə deyirdi. Öz körpəmin qatilinə çevrilmək düşüncəsi sıxdı məni və fikrimdən daşındım. Bir həftə Gəncədə xəstəxanada yatandan sonra Azərbaycanın digər bölgələrində qohumlarımızın olmaması haqda soruşdular. Mingəçevirdə bir dayım yaşayırdı. Ondan başqa daha heç kimim qalmamışdı.